Patriot, Zenit raket komplekslerinin Kiev'e təhvil verilməsi üçün hazırlıqlara artıq başlanılıb. Oxu24.com Ukrayna mətbuatına istinadən xəbər verir ki, bunu Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba mətbuat konferansında bildirib. Keçən ili Ukrayna və ABŞ liderləri Vladimir Zelenski və Joseph Biden'in razılaşdırdığı kimi Ukraynanı Amerika patriot sistemleri ilə təmin etmək üçün inqilabı qərarla başa vurduq. Biz ABŞ'ın bu addımını çox yüksək qiymətləndiririk. Patriotun mümkün qədər tez yerləşdirilməsini gözləyirik. Artıq bu sistemlerin ötürülməsi üçün hazırlıqlara başlanılıb, deyə Kuleba vurğulayıb.